Ata olmak isteyirəm. Prezidentlə oturub yadda qalmaq istəyirəm. Qurban olum polisə, polisin başına dönüm. Polis istəsin yanım, polis istəsin sönüm. Cavan polislər ilə bir otaqda göz gözə gecə qalmaq istəyirəm. Ata olmaq istəyirəm. Bir əlimdə telefon, bir əlimdə radio. Rəhbərə sevgimləndir qəlbimdə vibrasiya. İfşa edib milləti, ifşa edib bazarı, ifşa edib kafeni, ifşa edəcəm barı, Əli Kərimliləri, Tofiq Yaqubluları. Ziblə salmaq istəyirəm. Ata olmaq istəyirəm. Avtostopa çıxıb gəzəcəyəm ölkəni. 102 yığa-yığa dolaşacam vətəni. Bütün reportajımı həsr edəcəm kişiyə. Haqdan dəm vuranları soxacağam deşiyə. Ermənistana gedib müsahibə alacam. Bir abur olsam belə hafizədə qalacam. Bu mənim talihimdir. Bu bir eşqdir, sevgidir. Yalanı düz göstərmək ilahidən vergidir. Bu yolda fəda olmaq, məhv olmaq istəyirəm, sürünmək istəyirəm, yorulmaq istəyirəm, döyülmək istəyirəm, vurulmaq istəyirəm, reklam olmaq istəyirəm, ata olmaq istəyirəm, ata olmaq istəyirəm.